əziz ballar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz 3-cü sinif riyaziyyat dərsindən vurma vərdişlərdir. Gəlin baxaq vaxt itirmədən. Birincidə bizə nümunə verib 4 vurulsun 12 bərabərdir 48. Gəlin diqqət edək, görək 4 vurulsun 12-ni necə vurubdur. Bax 12-ni ayırıb 10-a və 2-yə. Onluğuna və təkliyinə ayırıbdır. 4-ü bir dəfə 10-a vurub 40, 4-ü 2-yə vurub bir dəfə 8. 40-dan da 8-i toplayıb eləyib 48. Bunu eyni zamanda sizin üçün belə fiqurlarla da göstəribdir. 4 dənə onun çəhrayı rəngdə, 4 dənə də 2 sarı rəngdə və bunların birlikdə cəmi edər 48. İndi biz o nümunəyə əsasən digər tapşırıqları biz həll etməliyik. Gəlin həll edək. İndi biz vurmalıyıq 6-nı. Ayıracaq 10-a və 2-yə. 6-nı 10-a vuranda 60, 6-nı 2-yə vuranda 12 və birlikdə cəmi eləyər 72. Deməli 12 vuraq 6 cavab edər 72. Gəlin ikinciyə baxaq. 35 vurulsun 5. Bərabərdir. Belə bir cədvəl çəkirik əvvəlcə. Çəkdikdən sonra yazırıq 5 vurulsunu bura yazırıq 5. 35-i ayırırıq 30-a və 5-ə. 30-u vuranda 5-ə 150. 5-i 5-ə vuranda 25. 150 ilə də 25 toplamda 175 edər. Bu şəkildə yazırıq. Keçək indi üçüncüsünə. Üçüncüdə 25 vurulsun 8 bərabərdir. Yenə cədvəl çəkəcəyik. Ayıracağım, 25-i ayıracam 20-yə və 5-ə. 8 dəfə 20, 160. 8 dəfə 5-im 40, 160-ın üstə 40 eləyər. Cavab 200. Cavabda yazırıq bura 200. +4 vurulsun 4. Gəlin cədvəlimizi çəkək. Dördü bura yazırıq. 34-ü ayırırıq. 30-a və 4-ə. 30-u 4-ə vursam 120. 4-ü 4-ə vursam 16. 120 ilə 16 136. Şurası 46. Yenə indi bir dənə çəkirik. Çəkdikdən sonra 40 üstə 40-dan 6-ya ayırdım. Yuxarıda bu cədvəlin yuxarı hissəsində həmin bax bu 46-dan 40-a və 6-ya ayırdım. İndi 3-ü vururam 40-a. 3-ü 40-a vursam nə edər? 120. 3-ü vuracam indi 6-ya. 3 dəfə 6 18. 120 ilə 18-i toplayanda eləyər 138 və bunun da cavabını yazırıq 138. Keçək digərinə. 4 vurulsun 75. Əvvəl cədvəlimizi çəkək. Cədvəlimizi çəkdikdən sonra 4-ü bura yazıram. 70-i ayırıram və 5-ə. 4 dəfə 7-im 28. 0-da yazılanı yazıram. 280. 4 dəfə 5-im 20. İndi deməli 280-dən də 20-ni toplayanda eləyər 300. Cavabımız nə idi? 300 etdi. Keçək indi digərinə. 8 vurulsun 23 bərabərdir. Səkkizi bura yazdım. 20-ni bura. 3-ü də bura. 8 dəfə 20-im 160. 8 dəfə 3-üm 24. 160-dan 24-ü 184 etmiş olur. Cavabı yazırıq. 184. Görürsünüz, belə hesablamaq necə asandı. 6 vurulsun 54. Cədvəlimizi çəkək. Baxaq, 6-nı bura yazırıq, 54-ü ayırırıq 50-yə və 4-ə. 6 dəfə 50-im 300, 6 dəfə 4-üm 24, cavab eləyərinə birlikdə 324 və cavab hissəsinə yazırıq 324. Bu şəkildə qeyd edir. Bu misal 1-imiz. Keçək indi misal 2-yə. Misal 2-də görək nə deyir. Yenə bizə bir nümunə veribdir.
İkini vurubdu 247-yə. Baxın, cədvəl qurmaqla bu səfər yüzlüklərə, onluqlara, təşkililərə ayırıbdı. Bir də vuruqların yeri dəyişəndə hasil dəyişməz qaydasını yazıbdı. Gəlin biz də edək. 214 vurulsun 4 bərabərdir. Əvvəl cədvəlimizi çəkək. Dördü 200-ə vururuq bir dəfə. 10-a vururuq, bir də 4-ə vururuq. 4-ü 200-ə vuranda 800, 4-ü 10-a 40, 4-ü 4-ü 16. Birlikdə bunların cəmini eləyəcək. 856. Cavab yazıq 856. Bir də vuruqların yeri dəyişəndə hasil dəyişmir qaydası vardı. Onu da gərək yazaq. 4-ü də vursam 214-ə eləyər. 856. Keçirik indi ikincisinə. İkincisinə baxaq. 214-dən sonra 325 vurulsun 3. Vuruqların yeri dəyişir. 3 vurulsun 325. Üç, 300-ü ayırıram, 20-yə ayırıram və 5-ə ayırıram. 300-ü vursam 3-ə 900, 3-ü vursam 20-yə 60, 3-ü vursam 5-ə 15. Və bunları bir yerdə toplayıram, 975 edir. Cavabım etdi, 975 yazıram, 975. Keçirəm indi 3-cü. 3-ün yeri dəyişəndə hasil dəyişmir. Üç vurulsun. 167. 200-ə vuranda 300. 360-a vuranda 180. 37-yə vuranda 21. Və hamısını bunların topluyuruq. 300 ilə 180-in 480, 400-ün üstündə 21 gəldə 501 edir. Cavabı yazırıq 501. 4-cü. 4 vurulsun 185. Vuruqların yeri dəyişə 185 vurulsun 4. Necə toplanılan yeri dəyişəndə cəm dəyişmirdi? Hasildə də vuruqların yeri dəyişəndə cəm dəyişmir. Ayıraq bunları. 4 vurulsun 185. 400-ə vursam 400. 4-ü 80-ə vursam 320. 4-ü 5-ə vursam 20. Bu da eləyər 740. Daha sonra növbətisinə keçək. 2 vurulsun. 354. Vuruqların yeri dəyişəndə hasil dəyişmir. 354 vurulsun 2. Bərabərdir. İndi biz bunu yazırıq. Deməli, yenə cədvəl çəkəcəyik. İkini vururuq. 300-ə 50-yə və 4-ə. 2-ni 300-ə vuranda 600. 2-ni 50-yə vuranda 100. 2-ni 4-ə vuranda 8. Cavab eləyər 708. Yazırıq 708. İkinci misalımız da bitdi. Keçək indi misal 3-ə. Misal 3-də bizə nə deyir? Hasil nümunəyə uyğun modelləşdirin və hesablayın. Nümunəmiz 3 vurulsun. 125 bərabərdir 3 dənə 100-ün. Deməli, birbaşa yazıbdır. 3-ü vurub 20-yə 60, 3-ü vurub 5-ə 15 və cavabı 375. Və göstəribdir bizə. 125-dən 3 dənə bu şəkildə model şəklində göstəribdir. İstəyir biz də onun kimi eləyək. Yüzlükləri kvadrat formasında,
onluqlara düz xətt, təkliklərdə dairə formasında göstəribdir. İndi biz də ona uyğun olaraq eləyəcəyik. Birinci 4 vurulsun. 233. Altından belə bir xətt çəkib 4-ü 100-ə vurubdu. Gördüyünüz kimi 4 dənə 100-üm eləyər 800. 4 dənə 30-um 120. 4 dənə də 3-üm 12. 832 idir. 8932 yazdıq. İndi bunu modelləşdirməliyik. Modelləşdirmədə də çəkək. 9 dənə 2 dənə kvadrat çəkəcəyik. İndi biz deməli 233-ü modelləşdirəcəyik. Onluğu neçə dənədir? 3 dənə onluğu var. 3 dənə də təkliyi var, yəni 3 dənə də dairəsi var. Və bunun 4 qatından söhbət gedir. Yəni 4 dənə bu cür qat çəkməliyik. Dört qat belə çəkəcəyik. Üç qat çəkmişik. Dördüncü qatımızı da çəkək. Gördüyünüz kimi modelləşdirdik. Keçək indi ikinciyə. İkinciyə baxırıq. 2 vurulsun 410 bərabərdir. İkini 400-ə vuranda eləyər 800. İkini 10-a vuranda 20. 0-da elə 0-da onu yazmıram. 820-dir cavab. Birbaşa yazıram. İndi modelləşdirmək lazımdır. Modelləşdirərkən deməli 4 dənə kvadrat çəkəcəm. Bir dənə də xətt çəkəcəm, çünki bir dənə onluğundan söhbət gedir və bunun iki qatından söhbət gedirsə, yenə 4 kvadrat və bir dənə xətt çəkəcəm, onluğunu göstərir. Və salam, cavabını da yazıram 820. Keçirəm üçüncüyə. Üçüncüdə 3 vurulsun, 214. Xəttini çəkirəm, bərabərdir. 3 dənə 100-üm 600, 3 dənə 10-üm 30, 3 dənə 4-üm 12. 642. Yüzlü 2 dənədir. Yüzlü 2 dənədir. Deməli 2 dənə kvadrat çəkirəm. 1 dənə onluq var. 1 dənə xətt çəkirəm. Təkliyi isə 4 dənədir. 4 dənə dairə çəkirəm. Və bunun 3 qatını mən tapmalıyam. 3 dəfə belə gedəcəm. Bu şəkildə çəkdim. Bir dənə xəttini, 3 dənə də dairəsini çəkdim. Keçən növbətisinə cavabını yazdıq. 642. Keçək indi digərinə. 4-cü. 4-cü də deyir 4 vurulsun 185 bərabərdir. 4 dənə 100-üm 400. 4 dənə 80-im 320. 4 dənə 5-im 20. Və bunların bir yerdə hamısı cəmi nə edir? Deməli 4-üncüsü 4 2 vurulsun 435-dir. Altından xətt çəkirik. 2 dəfə 4-üm 800, üstünə 2 dəfə 30-um 60, 2 dənə 5-im 10. Birlikdə cəmi 870 edər. İndi modelləşdirək. 4 dənə kvadrat çəkəcəm, çünki 4 dənə yüzlüyü var. 435-dən söhbət gedir. Sonra onluğu neçə dənədir? 3 dənə. Deməli, 3 dənə mən belə düz xətt çəkəcəm. Bu onluğunu göstərir. 5 dənə təkliyi, yəni 5 dənə dairə çəkəcəm.
Və bunun iki qatından söhbət gedirsə, mən bunu iki dəfə bu cür çəkməliyəm deməkdir. Bir, iki. Dört vurulsun, 198 beraberdi. Dört tane yüzüm 400. Dört tane yüzüm 400. Üstte gelsin. Dört tane 90'ım 360. Dört tane 8'im 32. 792. Yazırıq 792. İndi modelləşdirək bunu. 198-i modelləşdirəndə 1 dənə kvadratım var. 9 dənə xəttim olacaq. 9 onluğum var. 4, 5, 6, 7, 8, 9. 9 xətt çəkdim. 8 dənə də təşliyim var. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə də dairəmi çəkdim. İndi bunun 4 qatından söhbət gedirsə, 4 dəfə bunu təkrarlamaq lazımdır. Dört dəfə gəlin, indi bunu təkrarlayaq. Bu qaydadan yazmış olduq. İndi gəlin keçək. İfadələrin qarşılaşdırın və nümunədəki qayda ilə yazın. 45-i 4-ə vuran, 5-ə vuranda göstərir ki, 40 üstəgəl 5 vurulsun 5 bərabərdir. 40 vurulsun 5, üstəgəl 5 vurulsun 5. İndi biz də digərini tapmalıyıq. Yazaq misal 4. Misal 4. Baxaq, 4 vurulsun 26. Hansına uyğun gələcək 4 vurulsun 26? Əlbəttə ki, buna. Bu qayda ilə 4 vurulsun. 20 üstəgəl 6. İndi mən mörtəzənin içində 4-ü bir dəfə 20-yə vuracağım. Üstəgəldə arasında. 4-ü bir dəfə də vuracağım 6-ya. 4 vurulsun 6. Bərabərdir. 4 dəfə 20-im 80. 4 dəfə 6-im 24. Eləyər cavab 104. Digərinə baxaq. 37. Bu bir dənəsini yazdıq. İndi digər ikinciyə keçək. 37 vurulsun 2. Ona uyğun hansı qalar? Elə birbaşa bu qalar. 37-ni ayıram onluğa və təkliyə 30 üstəgəl 7 vurulsun 2. Bərabərdir. 30-u bir dəfə 2-yə vuracağım. Üstə gələcəm 7-ni də bir dəfə vuracağım 2-yə. Bərabərdir. 30-u 2-yə vuranda 60. 7-ni 2-yə vuranda 14 edər cavabım 74. Bu şəkildə yazırsınız. Keçək misal. Məsələ 5-ə. Məsələ 5. Baxaq. Məsələ 5-də bizə nə deyir? Məsələnin iki üsulu həll edin. Vasif yeşikdə şişrə qutularını sayır. Yeşikdə 8 cərgə qutu var. O deyir ki, cərgələrin hər birində bir qutu əlavə edilsə, hər qutuda 30 olar. Cərgələrin hər birinə bir qutu əlavə olunsa 30 qutu olar. Vasifin saydığı anda yeşikdə cəmi neçə qutu şirə var idi. Gəlin baxaq, iki üsulla həll etməyimizi istəyir. Deməli 8 cərgədən söhbət gedir. Gəlin cərgə çəkək. 1 2 3 4 5, 6, 7, 8. 8 belə cərgəm var. Deyir ki, bunun içində hər cərgəyə bir qutu əlavə olsa 30 qutu olar. 1, 2, 3, 4, 5, 6, 7, 30 dənə belə gedəcəyik.
Göre çatacağı 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29. Deyir bir dənəsi de əlavə olunsa 30 olacaq. Bak bu bir dənəsi de əlavə olunsa. Demek özü əvvəlcə nə qədər imiş? 29 ədədiymiş. Deməli siz 30'dan. Siz indi bu kadar bu şekilde düzüb eləyə bilərsiniz. Bir üsulumu yazıram. 30'dan çıxaram birini. Taparam ki, hər cərgədə nəymiş? 29 qutu. Düzdür mü? 29 qutu olduğumu tapdım. Demek 8 cərgədə, hər cərgədə də düz 29. Burada da 29'dur, burada da 29'dur, burada da 29. Bu şekilde. 8 dənə düz 29'un var. Vurma şeklinde yazacağım. 8 vurulsun 29. Bunu tapmaq için ne edeceğim? Ayıracağım. 8 vurulsun 20 üstüne gel 9'a. 8'i bir defa vuraram 20'ye. Üstüne gelirim 8'i bir defa vuraram 9'a. Beraberdi. 160 üstüne gel 8 ve 9'um 72. O da eləyər 232. Bu bir üsulum. İkinci üsula keçirəm. İkinci üsulum nədir? 8 cərgə deyir bir qutuda əlavə olsa 30 olar. 8-i vursam 30-a. Eləyər nə? 240. A, hər cərgədən bir dənəsini əlavə edilmişdi axı bir dənəsi. 30 olmuşdu. Düzdür mü? 8 dənə birim var. Bax burada. 8 dənə düz birim var. 8-i 1-ə vursam. Hələ əlavə olunub da. Düzdür mü bu bir dənəsi? 8 dənəsi əlavə olunub. Əlavə. Həmin o 240'dan, o 8'i ki 30'a vurduğa, 240'dan çıxın, 8'i eləyir 232. Eyni cevaba gəldik. Baxın, burada da 232, burada da. Neynədim? O, aha, ikinci sulda neynədim? Həmin o 30 dənə demir hər cərgədə. 8'i vurdum, 30, 240. O, hər cərgədə bir dənəsi əlavə artıq idi. 8 cərgədə 8 dənə artıq ümumi əlavə var. 240'dan çıxarım, 8'i 232 bu şəkildə həll etmiş olaram. Keçək məsələ 6'ya. Deyir, vuruqların həm yerini dəyişməklə, həm də əlverişli hesablama üçün qruplaşdırmaqla hesablayın. Birincisini 4 vurulsun 3 vurulsun 25. Yerlərini dəyişirəm. 4, deməli, 3 ilə 25'in yerini dəyişəcəm. 4 vurulsun 25, sonra vurulsun 3. Bu şəkildə edəcəm. Qruplaşdırıram sonra. Dörtdən 25'i 1 vururam. Sonra aldığım cevabı vuracağım 3'ə. Dörtdən 25'im 100. 100'ə 3'ə vursam 300. Yerini əvvəl dəyişdim. Sonra qruplaşdırdım. Hesabladım. 2 vurulsun 7. Vurulsun 50. Yenə dəyişəcəm. 7 ilə 50'nin yerini dəyişəcəm. 2 vurulsun 50. Niyə? Çünki görürüm ki 2 ilə 50'ye vuranda 100 edir. Onu hesablamam mənim üçün daha rahatdır. 2 ilə əvvəlcə 50-ni 1 götürəcəm. Sonra vuracağım 7-yə. Çünki 2-ni 7-yə vursam 14, 14-ü 50-yə vurmaq mənim üçün daha çətindir. Amma 2-yə 50-yə vuranda 100, 100-ü də 7-yə vuranda 700. Mən bunu daha rahat tapıram bu cür. Yəni əlverişli üsuldan istifadə edirəm. 25 vurulsun 7, vurulsun 4. Burada mən dəyişəcəm. 25-i vuracağım 4-ə, sonra vuracağım 7-yə. Yerlərini əvvəl dəyişdim, sonra qruplaşdıram, 25-i vururam 4-ə, daha sonra vururam 7-yə. 25-i 4-ə vursam 100, 100-ə vursam 7-yə, 700. Burada mən qaçırdığım bir dənə bu qalıbdır. Aha, digərini də həll eləyək. 25 vurulsun 9, vurulsun 4. Dəyişirəm yerlərini. 25 vurulsun 4 vurulsun 9. 25-i birinci vuraram 4-ə, sonra vuraram 9-a. 25-i 4-ə vursam 100, 100-ə 9-a vursam 900. Bu şəkildə yazıb qeyd edirsiniz. Bugünlük dərsimiz bu qədər. Hələlik əziz ballar.